Baxın, bu günə kimi bir dənə özünü tanıyan səviyyəli sənətkar, yazıcı, vəzifəli şəxs İlham Əliyevi müdafiə elədiyini gördünüzmü? Hə bir dənə deyəcəksiniz Akif Nağı. Hə o Səidə Bəkir qızı o dallağını qoydu ağzına onun. O niyə adam olur hə? O niyə adam olur? Məsələn, Mehriban desə ki, mən də yox, nə bilim, qızım Aybaşı olub ki, yala gedib yalyasa uğraşdı. Yəni bir dənə o, başqa kim, özünü tanıyan bircə nəfər. Nəysə, ancaq Petxular. İndi gəlin görək bu Petux nə deyir? Ay, xəbərim yoxmuş ya, bunun da şeyi dururmuş ha, deyir. Kimin? Mehman Hüseynovla sevgili olduğumuzu bilmeyen yoktular ha. Ve hemen kaybettiğim ki benim orientasyon bellidir. Aybədə, səni kabinetdə Hüseyin Əzizoğlu ilə tutmuşdular. Kanal olmuş. Ondan sonra sen mən səni arxadan o qədər vurmuşuq bir-birimizə, mənim oğlan vaxtlarımda. Sənin qardaşın Hüseynov Avropaya gitmiş, arvat paltarı giyinib 9 ay arvat paltarına gəzən insan. Siz hansı kişilikdən danışırsınız? Siz prezidentin oğlunu hansı kişilikdən, hansı şeylə itham edirsiniz? Gedib Avropanın qucağına oturub, arxadan, öndən, yandan, qulağından hər yerdən vurdurmuş insanlar. Siz nə kayfın yaşayırsınız? Prezident Amerikaya gitmiş, cəhənnəmə qaçın ölkədən. Niyə prezidentimizi rəsil edirsiniz? Siz kimsiniz axı? Siz kimsiniz? Azərbaycanı dünyaya rəsil edirsiniz. Azərbaycan xalqının adını bastırsınız. Bir prezidentin arqasına ağzınıza gələn deyirsiniz, bir qızına deyirsiniz, bir ona deyirsiniz. Sizin kimi tulalar yüzündən bugün Azərbaycan Amerikada biabır oldu. Yox. Məncə bizə gəlməlisən. Məncə deyim də, cavabı. Məncə bu Nil xanım başa düşüb ki, bu balaca edən Alonanı boşayacaqdı. Bu istəyir ki, balaca edən Alonanı boşasın. Bunu alsın. Ha, bu Alyona'nı boşasın, bunu alsın. Ha, ola. Yox, bax indi İlham Əliyev əgər Odessa soskasını alıb evə gətiribsə, Odessa soskasını alıb evə, Batuminin götürənini niyə alıb gətirməsin ki evə? Yaş, sənə bir sual verim. Alyona mı çox veribdi ona buna, yoxsa bu limonzedir, nə bilim, çivir, apelsin monzedir, nə? Yaş, orada mən də sənə sual verim də, mən də sənə sual verim. Olar mı? Olar mı? Buyur. Və bax görsən Nil Monzeni ortaya qoymuşam, mən o haqda danışmışam da. Və Nil Monzen bir dəfə də çıxmışdı. Bir dəfə çıxmışdı, demişdi ki, qabidə uşağım. Sənin uşağın var mı? Bunu belə paylaşdım, bax, belə paylaşmışam, bax mən bunu. Mən bunu yaratmışam, ha. Mən bunu belə paylaşdım, bax, ala. Mehman Hüseynovla sevgili olduğumuzu bilmeyen yoktular. Bunu sən qaqan belə paylaşır və güya Elsevərdə dururmuş. Gülüş diktator Petxulara möhtac qalır. Bunu mən gətir paylaşmışam bu gün. Sənin komandan möhtəşəm işləyir, möhtəşəm. Mənim komandamın 400-ə yaxın kanalı var, 400-dən çox bəlkə də. Möhtəşəm, mən izləyirəm və həqiqətən də böyük işlər görürsünüz. Bu əladır. Yəni, mən yenə deyirəm ki, ola bilsin ki, bu hiss edir ki, Alonanı boşayacaqlar Bala Heydərdən. Və bu da özünü namizəd kimi görür, düz də eləyir. Yəni İlham Əliyev o qədər gicdallaqdır ki, o Nil xanımı Bala Heydərə ala bilər. O Limonzen nömrəsi kimdə varsa mən atsın, bu dəqiq ona zəng eləyim, deyim ki, Balaca Heydərlə evlənirsən. Hakim, kimdə varsa mən atsın. Nömrəmi yazın bura adminlər. Kimdə Limonzen nömrəsi varsa. Yox, Kamil, gözlə. Mən qorxuram ki, bu Nil Monzen Bala Heydərlə evlənər, deyək hə. Bunlar evlənəndə məlum olacaq ki, bunların 3 dənə uşağı var və mən də araşdırma eləyəcəm. Bir də görəcəm ki, Bala Heydərin bizə uşaq kimi savuşturduğu uşaq atası sənsən. Limonce deməli, ay millət, dostlar, deməli, sizdən xahiş edirəm, mən adminlər nömrəmi qoydu bura. Limonzedi, nə bilim, Badımcan Monzedi, onun nömrəsini mənə atın da. Mən bu nömrəmi atın onun nömrəsini, xahiş edirəm. Təcili. Kimdə varsa mənə atın təcili. Xahiş edirəm, bu dəqiqə efirə qoşacam ona. Bu dəqiqə efirə qoşacam, deyəcəm ki, Balaca Heydərə ərə gələrsən, cənab burun elçiliyə gəlsin. Kimdə ya? Onu kimdən istəyəcəklər? Mən söz verirəm ki, onların elçiliyini, onların toy məclisini mən təşkil, pul məndən getsin. Hadi deyirəm, özümü ciddi aparayım sən efirə çıxanda. Yenə ciddiliyimi itirirəm. Biraz ciddi oldum. Dünə yox sanağa günkü efir dağıdır, 100 mini keçirdi. Hara baxsan qabağımıza keçir o. Nəysə, parçalayıblar, dağıdırlar.